Hər vaxtınız xeyir olsun. Bugün Napolyon tortu üçün ən uğurlu yuxaların hazırlanmasını paylaşıram. Çox möhtəşəm kövrək yuxalar alınır. Bunun üçün 3 ədəd yumurtanın üzərinə 1 stəkan soyuq süd, 2 xörək qaşığı sirkə əlavə edib bunları həll olana qədər qarışdırıram. Daha sonra 6 stəkan unun üzərinə 500 qram kərə yağını unlayaraq rəndədən keçirdirəm. Daha sonra bunu uma çalına gətirirəm. Umac artıq hazırdır. Unun üzərindən biraz boş yer açıb, hazırladığım südlü qarışımı əlavə edərək xəmiri qatıram. Xəmiri çox yoğurmuram. Un həll olana qədər xəmiri əlimlə toplayıram. Baxa bilərsiniz, artıq xəmir hazır olur. Xəmiri sadəcə əlimlə toparlayıram. Xəmir artıq hazırdır bu cür. Xəmir hazır olduqdan sonra üzərinə paket örtüb, qoyuram soyuducuya 2 saat soyuducuda xəmir özünü tutub, bərkisin biraz. Xəmiri 2 saat soyuducuda gözlətdikdən sonra taxtanın üzərinə əlavə edirəm. Xəmiri 2 yerə ayırıram. Hər ayrımı 10 ədəd kündə edirəm. Yirmi ədəd kündə alındı. Kündələrin üzərini paketlə örtüb bir tərəfə qoyuram ki, qurumasın. Mən kündələri yayarkən yağlı kağızın üzərinə unlayaraq kündəni yayıram. Nazik bir şəkildə yuxa açacağım. Yuxanın nazikliyinə baxa bilərsiniz. Çox nazik bir yuxa açdım. Yuxanı 26 santimlik bir ölçüdə kəsirəm. Kənarları ilə bir yerdə bişirəcəm. Kənarlarını üzəri üçün ovantı edəcəm. Hazır olduqdan sonra soba listinə əlavə edirəm. Çəngəllə üzərindən boş yer açıram ki, bişən zaman çox qabarmasın. Öncədən isidilmiş 180 dərəcəli sobada 8-10 dəqiqə pişirirəm. Yuxa bişdi artıq. Hazır olduqdan sonra kənarlarını ayırıb bir qaba əlavə edirəm. Digər yuxaları da bu cür pişirirəm. Artıq yuxalar bişdi hazırdır. Çox kövrək, çox gözəl Napolyon tortu üçün mükəmməl yuxalar alındı. Nap nazik. Qum kimi ovalanan bir yuxalar alındı. Napolyon tortu üçün çox uğurlu bir yuxadır. Yuxaları bu cür, kremi isə sevdiyiniz bir kremlə hazırlaya bilərsiniz. Videomu bəyəndiyseniz, bəyənərək kanalıma dəstək olmağı unutmayın. Sağ olun.